Və qeyd etdiyim kimi canlı yayımdə ilk mövzumuz əziz tamaşaçılarımız uşaqlarda göz sağlamlığı, göz problemləri və həmçinin də ən əsası da çəp gözlüyü, düzgün onların müayinəsi və müalicəsi haqqındadır. Suallarınız varsa həkim alt xətiş Instagram səhifəmiz sizin üçün aktivdir. Həmçinin 404-3110 efir nömrəmiz də aktivdir. Suallarınızı ünvanlaya bilərsiniz həkimlərimizə. Beləliklə qonaqlarımız Dünyagöz Bakı Xəstəxanasının uzman cərrah oftalmoloqu Murad Gülər və oftalmoloq Gülxanım Qarayeva. Xoş gördük sizi. Necəsiniz? Çox sağ olun, siz necəsiniz? Təşəkkür edirəm. Xoşda yenidə sizi studiyamızda görmək. Təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun, biz də. Və mövzu çox, həqiqətən çox həssas bir mövzudur. Uşaqlarda göz sağlamlığı. Çünki hər dəfə də qeyd edirik, təkrar-təkrar deməkdə də fayda var ki, uşaqlar gözlərində problem olanda çox zaman bildirmirlər əlbəttə ki, bunun normal olduğunu qəbul edirlər və yaxud da bir göz görməyə bilir, digər gözdən normal görürlər və çox zaman təsirlər olsun ki, gec aşkarlanır, onda fəsadlar olur, indi siz tamaşaçılarımıza aydınlıq gətirəcəksiniz. İlk olaraq istəyirdim, Murad bəy, sizdən başlayaq. Yəni, təbii. Uşaqlarda görmə kontrolu neçə vaxtdan, neçə yaşından başlamalıdır, lap elə yeni doğulmuşdan başlayaq. Evet, şimdi burada sorunları topluca cavab vermə imkanına bizləri sağladığınız üçün öncəliklə təşəkkür edirəm. Biz təşəkkür edirik. Bazı, biz Türkiyədə qalatı meşhur diyoruz. Yanlış bilgilər var. Özellikle halk arasında. Mesela çocukların, yeni doğanların göz muayenesi yapılmaz gibi bir yanlış bilgi var, yanlış inanış var. Bir kere bunu bir baştan düzeltelim. Çocukların göz muayenesi yapılır ve çoğu zaman da ilk 2 ay içerisinde bir kontrolü gerekir. Şimdi bu kontrolü şunun için yapıyoruz. Özellikle eğer bir erken doğum söz konusuysa, yani gebelik süresi 31 haftadan erken olmuşsa ya da doğum ağırlığı 1500 gramın altındaysa bu çocukların mutlaka prematür retinopatisi diyoruz biz. Gözün gelişiminin mutlaka kontrol edilmesi gerekiyor. Bu da doğduktan sonra en erken doğumdan sonraki 1 ay içerisinde yapılması gerekiyor. Bu prematür retinopatiler için gerekli. Bir de normal doğanlar için ilk 3 ay içerisinde gözlerde ışığa duyarlı mı? Işık gözün içerisine girip beyne ulaşıyor mu, ulaşmıyor mu? Bunun mutlaka bir test edilmesi gerekiyor. Bu test pediatri doktorlarınca veya aile hekimlerince yapılabilir. Gerek görürse bir göz hekimine sevk eder. Aile de gerek görürse biz göz hekimleri olarak kontrollerini yaparız. Bu birinci husus. İkinci bir meşhur bilinen yanlış. Çocukların şaşılık tedavisi işte çocuklukta yapılmaz, ileri yaşlarda yapılır. Halbuki bu yanlış bir inanış, yanlış bir bilgi, bilmiyorum nereden kaynaklanıyor. Veyahut da müalice ondan başka hemşirenin keşif geleceği meselesi. Evet, çocuk şaşılık tedavisi bizim aslında çocukluk döneminde yapılıp ve bitirilmesi gerekiyor. Yani ileri yaşlara bırakılmaması gerekiyor. Çünkü ileri yaşlarda yapacağımız şaşılık tedavileri çoğunlukla estetik olur. Görme fonksiyonunun birçoğunu kaybederiz. O yüzden öncelikle yapılacak kontrollerde göze ışığın yeterli miktarda geldiğinden emin olduktan sonra çok basit bir testtir bu. Birçok aile hekimi kolayca yapabilir, pediatri doktorları kolayca yapabilir. Gerek görürlerse bize sevk ederler. Biz detaylı muayeneyle durumu ortaya koyarız. Eğer gözlerde bir refraksiyon kusuru veya bir gözlük kusuru varsa onu düzeltiriz. Bir gözlerde kayma varsa bunu kayıt altına alırız, takip ederiz. Eğer gözlükle düzeltemeyeceksek arkasından kapama tedavisiyle görmeyi takip ederiz. Bütün bunları tamamladıktan sonra 3. aşamada da eğer yine düzelmiyorsa bir an evvel cerrahi müdahaleyle düzeltme yoluna gideriz. Məsələn, refraksiv qüsurlardan qeyd elədiniz, çəplikdən qeyd elədiniz. Digər hansı qüsurlar, hansı xəstəliklər meydana aşkarlana bilər məhz bu kontrol zamanı? Bir daha təkrarlar mısınız? Hansı xəstəliklər aşkarlana bilər? Hangi hastalıklar? Aha,
gözdə, həmin uşaqlarda qeyd elədiyiniz kimi? Hangi hastalıklar? Şimdi təbii bu kontrollarda baktığımız şeyler şunlar. Dedik ki, ışığın göze gelip gelmediğini anlamamız lazım. Bunun ışığın göze gelip gelmediğini anlamanın yolu gözde reflenin olup olmamasına bakıyoruz. Aynen. Eğer gözün ışık almadığından eminsek bu sefer detaylı muayeneyle bunun sebebini ortaya koymamız lazım. Yani çocukluk çağında başlayan bir katarakt olur. Çocukluk çağı katarakları aciliyet arz eder. Çünkü gözün bir an evvel ışığa kavuşması lazım ki gelişmesi tam olsun. Aksi takdirde çok ileri yaşlara kalırsa derin ambliyopiler gelişir ve ameliyat etsek bile, kataraktını alsak bile o takdirde ambliyopiyi çözmek mümkün olmayabilir. Görme, o yüzden yani. İlk yaptığımız kontrollerde buna bakıyoruz. İkinci olarak gözde bir glokom var mı? Çocuklarda da glokom olabiliyor çünkü. Burada karasu, ne diyorsunuz? Karasu hastalığı diyorsunuz. Evet, bizde de eski dilde karasu hastalığı diye geçer. Buna bakıyoruz. Bunun dışında işte şaşılıkları söyledik. Kabaca en çok en sık rastladığımız sebepler bunlar. Bunları mutlaka bir olmadığını göstermemiz gerekiyor. Məhz şaşılıq, yəni çəpliyin, çəp gözlüyünə istəyirəm elə keçid alaq. Yəni onun müalicəsi haqqında məlumat verərdiniz. Qeyd elədiniz ki, fizioloji ola bilər, amma ilk əvvəl oftalmoloq müayinə etməlidir. Yəni gözləmək lazım deyil. Çəp gözlüyü varsa mütləq və mütləq həkimə müraciət olunmalıdır. Evet, çox gecikmədən, evet, heç gecikmədən bir an əvvəl tədavinin başlaması lazım. Yəni bunu çocukların işte müayinəsi olmaz, çocuklar gözlük takamaz gibi yanlış inanışlar var. Bu yanlış inanışlar sebebiyle birçok yavrumuz kör kalıyor. Yani gözlük eyne takmaz takmaz meselesinden başka fizyoloji de geçip gidecek. Tabii, bir yaşına kadar geçip gidecek. Çünkü görme öğrenilen bir şey. Nasıl yürümeyi öğreniyor, konuşmayı öğreniyor. Aynı şekilde beyin görmeyi de öğreniyor. Yani müracaat edildiler size çap gözlüğüyle bağlı. Tabii ki muayeneden sonra muayene nece hayata geçir? Eyneyle olan muayene, ameliyatla olan muayene, ne vakit eyneyle aradan kalkır, ne vakit ameliyatı gösterir? Üçü de birbirine bağlı olaylar. Öncelikle bir gözlük kusuru varsa bunu bir düzelteceğiz. Göz tembelliği varsa bunu kapamayla düzelteceğiz. Bu ikisi birçok şaşılığı düzelmesini sağlar. Yani şöyle söyleyeyim, yaklaşık 100 şaşılıktan 70 tanesi, 60-70 tanesi bu tedaviyle düzelebiliyor. Eğer bunlar yapılmamış, ihmal edilmemiş ise, şaşılık artık bunlarla düzelmiyorsa, o takdirde biz cerrahiye başvuruyoruz. Cerrahinin de tabii çok geciktirilmemesi gerekiyor. Ne kadar kurtarılabilirse o kadar faydalı. Gecikmiş cerrahide sadece estetik olarak faydalanabiliyoruz. Fonksiyonel olarak fazla bir faydası olmuyor. Sadece çapliği düzelir ama görme... Görme düzelmeyebilir. Düzelmir, ona göre vaxtında müraciət vacibdir, qeyd elədiniz. Bundan başka gedilerdiniz ki 50-60% hallarda sadece eynekle müalice. Eynekle ve kapama tedavisiyle önemli bir kısmı tedavi olur ama ne zaman olur? Zamanında tespit edebilirsek. Zamanında tespiti nasıl yapacağız? İşte aileler kontrollerine mutlaka düzenli olarak götürecek. Aile hekimleri de bir problem tespit ettiklerinde mutlaka atlamayıp bize yollayacaklar. Biz de o şekilde inceleyeceğiz. Mən tamaşaçılarımızın nəzərinə bir daha çatdırım. Məhz tamaşaçılarımız mövzumuz uşaqlarda göz sağlamlığı haqqındadır. Sən də çəp gözlüyü, onun düzgün müayinəsi və müalicəsi haqqındadır. Suallarınız varsa, ümumiyyətlə bütün növ göz xəstəliklərlə bağlı, xüsusən də təbii ki, uşaqlarda göz sağlamlığı ilə bağlı həkim @ateş Instagram səhifəmizə yazıb göndərə bilərsiniz suallarınızı. Qonağımız Dünya Göz Bakı Xəstəxanasının uzman cərrah oftalmoloqu Murad Gülər və oftalmoloqu Gülxanım Qarayevadım. Və gecikmiş stadiyalarda artıq vaxtına müraciət etmədikdə, xüsusən də 12 yaşına qədər artıq görmə tənbəlliyi formalaşır. Qeyd elədiniz kimi sonra funksional bərpa etmək mümkün olmur. Görmə tənbəlliyini necə aradan qaldırmaq, bayaq qeyd elədiniz qapama üsulundan? Şimdi görmə tənbəlliyi ilə ilgili tədaviləri arkadaşımız Gülhanım yapıyor. Genelde. Gülhanım xanım, siz zəhmət olmasın, bari tamaşaçılarınızı bir gün qeyd elədiniz ki, gecikmələr olanda, yəni 12 yaşı yox, hətta 10 yaşından sonra biz çox çətinliklə onu bərpa eləyə bilirik.
10 yaşına qədər olan uşaqlarda da qapama tədavisini eləmək, valideynlər ən çox ondan şikayətlənirlər ki, yəni eləmək istəmirlər, uşaq yorulur, ki gözün bağlı olur, amma bugünə qədər aktuallığını itirməyən və çox faydası olan metodlardan ən yaxşısı qapama tədavisidir. Və əlbəttə ki, bununla yanaşı olaraq bizim klinikada da ortoptik kabinetimiz fəaliyyət göstərir ki, burada biz müəyyən cihazlar vasitəsilə, demək olar ki, burada gözün fizioterapiyası gedir. Yəni, sağlam gözü bağlayaraq, tənbəl gözü işlətmək məqsədi ilə müəyyən cihazlarla, kompüter proqramları ilə həmin gözü işlətməyə başlayırıq. Həm evdə qapama müalicəsi, mütləq, bəli, bəli. Həkimin təyin elədiyi saatlar var. Hər tənbəlliyə uyğun olaraq, yəni qapamanın saatı bəlirlənir. Sutkalıq qapamalar da verilən uşaqlarımız var. Hansı ki, onların görmə faizləri çox aşağıdır, 10%, 20%. 2 saat, 3 saat qapama verilən uşaqlarımız da var. Yəni bu onun görmə dərəcəsinə bağlı olaraq təyin edilir. Amma yenə burdan mən mütləq qeyd eləmək istəyirəm valideynlərimizə ki, mütləq qapama tədavisini eləmək lazımdır. Yəni bundan yan keçmək olmaz. Bunları yəni qapamanı evdə eləməyəndə biz belə yəni işlətdiyimiz uşaqlarda nəticə əldə eləyə bilmirik. Və müəyyən bir yaş qrupuna, hətta 14-15 yaşına gəlir çıxır. Artıq bundan sonra heç bir şey eləmək mümkün olmur o uşağın görmə faizini artırmaq üçün. Bir şeylər eləmək mümkün olmur. Yəni, təəssüflər olsun ki, bu vaxt etkisini bəli, bəli, geri qatarmaq mümkün deyil. Ona doğru. Görə də mütləq zamanında müraciət zamanında. Bunu aşkarlayıb və yerinə yetirmək lazımdır, bəli. Mütləqdir. Bizim bir telefon zəngimiz var, qəbul eləyə zəngimizdir. Alo. Salam. Mən həkimə son vermək istəyirdim. Buyurun, sualınızı verin. Mən qan vermişəm beynadan. Ondan sonra mənim gözümdə qızartı batma olub. Həkimə getmişəm, bir ay mənə vitamin təyin eləyib. Amma kömək olmayıb. Bəzi həkimlər də deyir ki, vitamin çox verəndə gözdə xərçəng əmələ gəlir. Mən indi bilmək istəyirdim ki, mən təzədən vitamin ala bilərəm, yoxsa yox. Həkimlər dedi ki, yeməyə fikir ver. Qan düzələcək də, gözün düzələcək. Ona da fikir verdim, keçmədi. Gözün sklerasında, gözün ağında qan damlası belə başa düşdü mü? Və vitamini siz göz damcı şəklində qəbul eləmişsiniz? Yox, yox, kapsul şəklində. Aha, oldu. Təşəkkür edirəm sualınıza görə. Soruyu anlayamadım mən. Deyir ki, qan analizi verəndən sonra gözün sklerasında qan toplanıb və qeyd edirlər ki, həkimlər qeyd ediblər ki, vitamin qəbulundan sonra keçib gedəcək. Bu vitamin məsələsi, sonra biz yenə biz sizdə bu barədə istəyirəm biraz da aydınlıq gətirəsiniz. Ən böyük yanlışlardan biridir vitamin və göz haqqında əslində. Yəni bu nə ola bilər? Şimdi muhtəməl o təsadüf ola bilərmi? Koinsidans, təsadüfi ola bilər. Bir, hastanın zaten tansiyonu filan vardır. Onu tansiyonu, şəkəri vardır. Ola bilər. Kontrol dışına çıkmıştır ya da ilaçları kullanmamıştır. Düzenli kullanmamıştır. Ona bağlı olabilir. Yoxsa qan verdiyi için gözünde herhangi bir şeyi bekləməyiz. Siz deyirsiniz de, denk gəlib təsadüfən, yəni venadan götürəndə həmin vaxt. Tıp dilində koinsidans, sizə denk gəlməsi, üst üste denk gəlməsi. Üst üste gəlməsi, yəni ilk əvvəl araşdırılmalı təzyiq məsələsi, şəkər məsələsi. Təzyiq ve şəkər onlar bəncə daha önəmli. Deməli, bir sualımız var, mən istəyirəm suallarımızdan da artıq səsləndirim Instagram suallarımızdan icazənizə. Oğlumun sol gözündə anadan gəlmə zəifliyi var. Qeydələməyib neçə yaşı var. Deyiblər ki, 11 yaşına qədər düzəlmə ehtimalı. Eynək taxır, əməliyyatla tam düzəlmə ehtimalı varmı? Yəni, yenə də həmin məqam ki, görmə tənbəliyi yaranmamış. Mən istəyirəm, bizim Şəmkirdən bir tamaşaçımız zəng edib. İstəyirsə, onu çox saxlatmayaq, hətta gözlətməyək, sonra bu sualımızı cavablandıraraq qəbul edək. Adı nə? Amin bəy, buyurun. Salam. Salam. Qan, uşağın gözündən bağlısı narahat edirəm. Sağ gözündən, yəni bu qış ərzi, soyuq aylarda ən çox olur. Burada da həkimə getdim, yəni elə, belə, ilişkili bağlısılması, elə, yəni, əmələ gətirəmək həkimdə. Gözündən, yəni, sağ gözündən, burun tərəfindən, burun dip tərəfindən, gözüm belə deyil. Su gəlir. El olur, iki gün üçün olmur, el olur, gün ərzində, bax elə, bax beləcə, axır su. Sualınız var. Yəni gözündə sulanma oluyor. Bunu sağ gözü məhz burun göz yaşı kanalı olan hissədə, məhz burun nahiyəsindən daim su gəlir. Bir neçə gün gəlmir, sonra yenə gəlir. Qeyd edir. Təşəkkür edirəm sualınıza görə. Hətta qeyd edir ki, həkimlər də olub, yenə də effekt verməyib. Yəni hastanın doğru düzgün bir göz müayinəsinin yapılması lazım ki, nəyə bağlı olduğu ortaya qona bilsin. Bir kirpiklərdə içəri gözə doğru dönmə olur. Biz trikiyaz istiyoruz. Gözə batar, ondan olabilir.
Gözyaşı ya da gözyaşı kanalında bir problem olabilir. Hı-hı. Gripal enfeksiyon geçirir, ondan olur. Hı-hı. Burun içerisinde bir patoloji vardır, ona bağlı olabilir. Bunlar ancak muayeneyle ortaya konabilecek konular. Hı-hı. Biz geldi Instagram sualımızın, mən istəyərdim bayaq da dediğim sualı cavablandıraq. Hı-hı. Yəni 11 yaşına qədər eynək taxır, sonradan 18 yaşında əməliyyat olarsa, hı hı, tam 100% görməni bərpa etmək mümkün olar mı? Şimdi 11 yaşında eğer gözməsi 100% ise, gözlükle 100% ise, 18 yaşında lazer cerrahisi uyguladıktan sonra da yine 100% olur. Hı hı. Ama tembellikten dolayı bir problem varsa, lazer cerrahisi de yapsak, o 100% çıkmaz. Hı hı. Yani tekrar burada yani, demekte fayda var ki, mütləq. Ben burada bir şeye toxunmaq istəyirəm. Gələn bizim valideynlərimiz ən çox bu sualı verirlər. 18 yaşında biz, yəni bu tənbəl də hə indi 30% görür. Biz əsas odur ki, o 18 yaşında lazer əməliyyatı eləyə bilərikmi? Bizim ən çox burada başa salmaq istədiyimiz budur ki, 20-30%-də qalan, yəni tənbəl gözlər gələcək 18 yaşında biz lazer əməliyyatı eləyə bilmirik. Çünki o nəticəni ki, ala bilməyəcəyik. Həkimimiz dediyi kimi, yəni 100%-ə qaldıra bilməyəcək, yəni o olmur. Ona görə yəni bu yaş həddi olduğu müddətdə vaxtımız olmuşkən o gözün görmə faizini artırmaq lazımdır ki, lazer əməliyyatını eləyib istədiyimiz nəticəni əldə edə bilək. Yenə də təkrar deyirik ki, mütləq 10 yaşına qədər mütləq eynək taxılıb görmə 100%-ə qədər qaldırılmalıdır ki, 18 yaşında bəli, artıq lazer əməliyyatı ilə görmə bərpa olunsun tam, yoxsa əks halda qeyd elədiyiniz kimi bərpa olmayacaq. Bizim Qazaxdan bir zəngimiz var, yana qəbul edək. Gülnar xanım, buyurun. Salam xanım. Salam. Xanım, mənim kızımın 5 yaşı var. Anadan gəlmə, sol gözündə pitoz var. Qapaq düşüklüyü deyirlər buna. Öyrənmək istəyirdim ki, bunu Murad bəy bunun əməliyyatını yerinə yetirirmi, yoxsa bunu plastik cərrahlar yerinə yetirməlidir? Aha, aydındır. Təşəkkürlər sualınıza görə. Yaxşı bir sualdır. Yəni, çocukluk çağı pitozu. Anadan gəlmə pitoz var bir gözündə. 5 yaş var hal-hazırda tək gözündə. İlkokul öncəsi dönəmdə onun yapılmasında fayda var. Və məsələn, cərrah oftalmoloqlar tərəfindən. Gözəl bir sual oldu ki, plastik cərrah mı eləməlidir? Amma biz yenə təkrar deyirik ki, oftalmoloqlar eləməlidir bunu. Evet, yəni bu cərrahinin ilkokul öncəsi dönəmdə okula başlamadan yapılmasında fayda var. Çünki çocuklar arasında estetik olarak alay konusu olabilir o yönden. Tamam mı? Bir de tabii bu pitozun derecesi de önemli. Bazı pitozlar eğer görme aksını kapatıyorsa, görmeye mani oluyorsa o takdirde hemen beklemeksizin müdahale yapmak gerekiyor. Hı-hı. Yani görmeye mani olursa gelirlerimizin yine de görme tembelliği evet, alınabilir. Görme tembelliği, şaşılık varsa önce bunların tedavi edilmesi, arkasından da pitozu göz kapağı olması düşüklüğüne müdahale edilmesi gerekir. Müraciət edə bilərlər. Tabii ki, müdahale edə bilərlər. Mümkündür və residiv vermir, geriyə qayıtmır. Yok, reçete ile ilaçla pek tedavi olmaz pitoz. O ameliyatla tedavi olur ama ondan önce başka problemler olabilir. Onları mutlaka gözdən kaçırmamak lazım. Ümumiyyətlə, elə bayaq da vitaminlərdən danışdıq, yenə də müalicədən danışırsınız. Yenə də istəyərim təkrar yenə də qeyd eləyəsiniz ki, çünki bizə də suallar yenə ünvanlanır, nə qədər maarifləndirməyə baxmayaq. Görmə qüsurları heç bir halda nə vitaminlərlə, nə hansısa balıq yağından, omega 3-dən müalicə olunmur. Yəni qüsurlar müalicə olunmur. Sadəcə ya ben Türkiyədə heç bir kitabda okumadım. Ya konuda bir yayın da okumadım ama burada zaman zaman işte vitaminli damlalar falan burada gördüm. Başka yerde görmedim. Aydın, bizim daha bir telefon zəngimiz var. Xanlar müəllim, buyurun. Alo, salam eləkim. Salam. Sizdən xahiş edirəm, doktora bir sualım var idi. Doktor, sizə eşidir. Aha. Onun da demək olar ki, göz çəpliyi var da. O mümkünsə də, nə bilim, kimi deyir ki, tezdir 4 yaşına qədər. Ona görə mən el arası da, yəni belə həkimdə falan da olmamışıq hələ. 2 yaş yarımdır. 2 yaş yarım. 2 yaş yarımdır. Oldum. Aha, təşəkkürlər sualınıza görə xanlar bəy. Yenə də dediyiniz məsələ. Çox geç qalmadan ən qısa sürədə, həmən yarın acil deyil amma çox geciktirmədən ən qısa sürədə çaplığının səbəbinin ortaya qoyulub bir an əvvəl tədavisinin başlaması lazım. Gecikirsə dediyimiz gibi zaman, yəni çox tədavi üçün kullanacağımız çok kıymetli zaman boşuna harcanmış olur. Yani elə indi normal tabii ucuz ve kolay yolla tedavi edeceğimiz şeyler
bazen imkansız ve çok masraflı hale de gelebilir. O Hı-hı. yüzden erken diyoruz. Mümkün olduğu kadar erken. Yani elə indi müraciət etməlidir. Erkenden müraciət. Instagram suallarımızdan səsləndirim. Körpəmin bir yaşı var, sol gözündə arada çəpli hiss olunur, sonra düzəlir. Şimdi o muhtemelen size haber veriyor. Bir gözlük kusuru var, gözde bir tembellik var. Onu beklemeden bir kontrolünün yapılması lazım. Çaplık kalıcı hale geldiğinde ameliyata gider. O yüzden kalıcı hale gelmeden onu gözlükle, kafamayla tedavi etmemiz gerekir. Sonra bizə belə suallar da verirlər. Valideynlər çox zaman narahat olurlar. Deyir ki, deyirlər ki, eynəyi taxırıq. Göz düzəlir, eynəyi çıxardırıq, göz çəpləşir. Əslində bu yaxşı bir haldır. İstərdim yəni işte, orada gözlük görevini yapıyor. İşini, şimdi, əsas işini görür yəni gözlük. Ha, burada hazır konu gözlükdən açılmışkən bizə ən çox sorulan sorulardan bir tanesi de şu. Gözlük taktım, işte yine gözlük derecem ilerledi. Şimdi gözlük takması gözlük derecesinin ilerlemesine, gerilemesine bir katkısı olmaz. Muhalice değil yani, eynek muhalice değil. Gözlük muhalicedir şu şekilde, görmenin muhalicesidir. Gözlük derecesinin muhalicesi değildir. Gözlük Hı-hı. derecesinin ne kadar olacağı, nereye kadar yükseleceği, nereye kadar düşeceği kişinin genetik materyalinde, genetik kodunda bellidir. Bu Hı-hı. onunla alakalıdır. Hı-hı. Nasıl vücut gelişimi 18-20 yaşa kadar geliyor, 20 yaşında boyumuz neyse 40-50 yaşta da yine aynı oluyor. Hı-hı. İşte gözlük derecesi de 3 aşağı 5 yukarı böyle. Yani kesin değil ama istatistik anlamda derecesi. Gözlük derecesinin 18-20 yaşa kadar yani vücut gelişimi devam ettiği sürece gözlük derecesinde değişiklikler olabilir. Ve hiçbir müdahaleyle, vitaminle yine tekrar ilerlemek mümkün değil. Müdahaleyle, vitaminle. Efendim, şimdi bu da değişik Rusya'da yapılan enteresan tedaviler var. Bunlar dünyada kabul görmüş tedaviler değil. Hı-hı. Veya vitamin, işte balık yağı içmek bunlar etkili değil. Sadece vaxt etkisidir. Instagram sualımızdan səsləndirim. Deməli, oğlum 6 ayından sonra gözü çəpləşdi. 5 ayında tutma, epileptik tutma olmuşdu. Bundan sonra ola bilərmi, nə məsləhət görürsünüz? Yani gözündə çaplaşma varsa işte hemen onu tedaviye alınması lazım. Yani çok gecikmemesi lazım. Sonradan, ümumiyyətlə sonradan yaranma çəpliklərdə, məsələn, indi burada 6 ayından yaranıb, kimsə suallar verirlər bizə 3 yaşından, 4 yaşından sonra çəplik yaranıb. Bəlkə daha öncə də belirti vermişdir, amma ailə görəməmişdir, zaman zaman kayma olmuşdur, fark edəməmişdir. Hansı çəplik növü uşaq yenidə olduqdan sonra normal sayıla bilir? Hangi çaplık? Hansı çəplik, məsələn, valideynlər düz biz deyirik, çəplik hiss edən kimi dərhal həkimə müraciət eləsinlər, amma yenə də, yəni, məsələn, bir ayına qədər deyə arada bir çəpləşən göz normal sayıla bilirmi? Fizioloji nə zaman sayılır? Arada bir çəpləşən göz normal deyil. Onun mutlaka bir səbəbi vardır, durub dururkən olmaz. O, arada bir gözün kayması demək, göz iki görüntüyü, beyin, pardon, iki gözdən ayrı-ayrı gələn görüntüləri birləşdirir. Hı-hı. Ayrı görüntüleri kullanır. Demek ki gözün bir tanesinin kaydığı zaman görüntülerden bir tanesinde problem var demektir. Aynen. Beyin o görüntüyü kullanamıyor demektir. Bu görüntünün beyne ulaşmamasının sebebi ne? Biz onu bulup onu çözüyoruz. Onu çözdüğümüz zaman beyin zaten kendi fizyolojisi içerisinde sorunu çözüyor. Bir sual. Mən suallarımı səsləndə də bilmirəm. Qeyd elədilər ki, bizim vaxtımız artıq, sizin olan vaxtımız artıq bitdi. Suallarımız qaldı. İnşallah xahiş edirik, gəlin dəfə gələrsiniz, səsləndirin, cavablandırsınız. Çox təşəkkür edirəm gəldiyiniz üçün, faydalı məlumatlarınız üçün. Yenə gözləyici sizi. Çox sağ olun. Və əziz tamaşaçılarımız, mən bir də xatırladım ki, qonaqlarımız Dünya Göz Bakı Xəstəxanasının uzman cərrah-oftalmoloqu Murad Gülər və cərrah-oftalmoloqu Gülxanım Qarayev idi. Canlı yayında digər maraqlı mövzumuza keçməmişdən əvvəl isə mən sponsorlarımıza bir daha təşəkkürümü bildirmək istəyirəm. İlk olaraq baş sponsorumuz olan nömrə 1 çörəyə təşəkkür edirəm. Baş sponsor regionun ən böyük çörək zavodu nömrə 1. Avropa və inkişaf etmiş qərbin orqanik qidalanmaya böyük dəyər verdiyi heç kəsə sir deyil. Çörək isə qida növlərinin ən mühümü və ən çox istifadə olunanıdır. Zamanəmizdə inkişaf etmiş qərb ölkələrinin demək olar ki, hər birində soyuq çörək mədəniyyəti geniş yayılmışdır. Soyuq çörəyin digər növlərdən fərqi onun yağla deyil, buxarla parlanaraq biçməsi, soyudulması, üst qatının olduqca nazik, yumşaq hissənin isə daha məsaməli olmasıdır. Bu cür çörək
Həkim dietoloqların məsləhət bildiyi çörək növüdür. Nömrə 1-in istehsal etdiyi kəpəkli və pəhri çörəkləri isə sağlam qidaya üst tutanlar üçün əvəz olunmaz seçimdir. Rahat həzm olunan, kalorisi az, dadlı və sağlam qida markasını qoruyan bu çörəklərə ilk toxunan siz olursunuz. Un maşınlarından yükün xüsusi çənlərə sovrularaq boşaldılması, xüsusi orqanik xəmrin hazırlanması, çörəyin bişməsi və qablaşdırılması Almaniya istehsalı olan xüsusi texnika ilə həyata keçir. Nömrə 1 çörək. Çörəyə ilk toxunan siz olun. Bir daha təşəkkür edirəm baş sponsorumuz nömrə 1 çörəyə və digər sponsorlarımıza da təşəkkürümü bildirmək istəyirəm. Dünya Göz Bakı Xəstəxanasına təşəkkür edirəm. Türkiyənin dünyaca məşhur Dünya Göz Xəstəxanalar Şəbəkəsi Türkiyəli uzman və professor heyəti ilə fəaliyyət göstərir. Hazırda göz müayinəsi 25 manatdan başlayan qiymətlərlə və əməliyyatlara möhtəşəm endirimlərlə davam edir. Bundan əlavə dünyaca məşhur cərrah oftalmoloqlar da dəvət olunur ki, Azərbaycanlı xəstələr xarici ölkələrə getmək məcburiyyətində qalmadan elə ölkəmizdə bu məşhur oftalmoloqların müayinə, müalicə və əməliyyatlarında olsunlar. Növbəti gələn həkimlərdən göz estetiyi, orbita cərrahiyyəsi sahəsində tanınmış Dosent Doktor Altuğ Çetinkaya, katarakta, lazer, konyuktiva, korneya xəstəlikləri sahəsində uzman olan Haluk Talu, çəp gözlüyü rub, katarakta xəstəlikləri sahəsində təcrübəli Professor Doktor Halil İbrahim Altınsoy, vitro-retinal cərrahiyyə, retina üveit, katarakta sahəsində uzman Erkan Ünsal olacaq. Xatırladım ki, bu həkimlər hər biri bir neçə günlük Bakıda olur. Buna görə də indi zəng edin, uyğun zamana randevu alın. Ətraflı məlumat üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Və digər bir sponsorumuz Romatin Fizioterapiya və Rehabilitasiya Mərkəzinə də təşəkkürümü bildirirəm. Türkiyədə ilk fizioterapiya və rehabilitasiya xəstəxanalarından olan Romatin Xəstəxanalar Qrupu Bursa, İstanbul, Kocaeli və Samsunda da xidmət etməkdədir. Fizioterapiya, revmatologiya, nevrologiya, nitq fizioterapevtləri, ergoterapevtlər, idmançı fizioterapevt uzmanları ilə iflic, uşaq iflici, bel və boyun disk yırtıqları, artrozlar, nitq qüsurları, revmatoloji xəstəliklər, nevroloji xəstəliklər, nəfəs yolları fizioterapiyası, ürək ağciyər rehabilitasiyası, çiyin, bud və disk protezi sonrası reabilitasiya, yüksək texnoloji cihazlar, yerimə və əl robotları ilə həm yataq rejimində, həm də ayaqda xidmət göstərməkdədir. Əlaqə nömrəsi 050 555 54 29. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmışsınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.